Azərbaycanda un və çörəyin qiymətinin yuxarı hədləri müəyyənləşdirilib. Bununla bağlı İqtisadiyyat Nazirliyi yanında Anti-İnhisar və İstehlak Bazarına Nəzarət Dövlət Xidməti məlumat yayıb. Belə ki, 50 kilogramlıq bir kisə unun topdan satış qiyməti 35 manat 90 qəpik, 500 gramlıq ənənəvi dairəvi çörəyin pərakəndə satış qiyməti 50 qəpik həddində müəyyənləşdirilib. 650 gramlıq ənənəvi dairəvi çörəyin pərakəndə satış qiyməti isə 65 qəpiyə reallaşdırılacaq. İqtisadiyyat Nazirliyi yanında Anti-İnhisar və İstehlak Bazarına Nəzarət Dövlət Xidmətinin yaydığı məlumatda bildirilir ki, müəyyən edilən satış qiymətləri, idxal qiymətləri və emal xərcləri nəzərə alınmaqla hazırda bu məhsula real qiymət formalaşmış un və çörək istehsalçıları ilə müzakirələr nəticəsində qiymətin maksimal yuxarı həddi təyin olunub. Dövlət xidməti qiymət hədlərinə əməl olunması üzrə ciddi nəzarət tədbirlərini davam etdirir. Ümumilikdə isə ilk günlərin monitorinqlərinin nəticələrinə əsasən unun topdan satış qiyməti 35 manat 40 qəpik və ya 35 manat 90 qəpik arasında dəyişir. Hazırda dövlət xidməti un istehsalçılarının topdan satış mərkəzləri və məntəqələri, iş vaxtları və topdan satış qiymətlərinə dair mütəmadi şəkildə yeniləncək məlumat bazası hazırlayır və bu istiqamətdə aparılan işlər ictimaiyyətə açıqlanacaq. İstehlakçılar un və çörək bazarında qiymət manipulyasiyası halları ilə rastlaşdıqda, həmçinin əlaqəli məlumat almaq məqsədi ilə dövlət xidmətinə 012 599 76 00 nömrəli telefon nömrəsi ilə müraciət edə bilərlər. Əli Rızayev, Könül Məmmədova, ASTV Xəbər.